Beləliklə, əziz dostlar, Mamedoff qrupun elan elədiyi Qafiyəni aç müsabiqəsi yekunlaşdı. Hal-hazırda bizim yanımızda dayanan bu gözəl cavan oğlan Bəxtiyar Musayev qalib elan olundu biz tərəfdən. Gözəl bir qafiyə göndərdi bizə və biz də söz verdiyimiz kimi... Bəli, Bəxtiyar, təbrik edirik. Biz də söz verdiyimiz kimi həmən hədiyəni sənə təqdim edirik Mamedoff qrup adından. Sənə uğurlar. Qafiyəni buyur de, biz də... Bizim milli mətbəxin öz dəyəri var. Kim dadıbsa, dadından da xəbəri var. Çox sağ ol. İndi sən əyləş, biz həmən qafiyəni ifa edək. Mətbəxin öz dəyəri var, kim dadıbsa dadından da xəbər var, kim dadıbsa dadından da xəbər var. Verdi Mamedov qrup ixtiyar bizə, verdi Mamedov qrup ixtiyar bizə. Gör necə fateşqadı dostlar bizə, bu qafiyəni verdi Bəxtiyar bizə, bu qafiyəni verdi Bəxtiyar bizə. Çox sağ olsun, hər bir şeydən xəbəri var, çox sağ olsun, hər bir şeydən xəbəri var. Bizim milli mətbəxin öz dəyəri var, kim dadıbsa dadından da xəbəri var. Şayət eyliyir nağara, bizim şayət eyliyir nağara. Heç kimi mən qoymamışam kənara, mən də minnətdaram Bəxtiyarə, minnətdaram mən elə Bəxtiyarə. Gör hələ onda nə qədər əsər var, gör hələ bir onun nə qədər əsər var. Bizim milli mətbəxin öz dəyəri var, kim dadıbsa dadından da xəbər var. Çəkəy qardaş göstər yinən əksimi, heç saxlaya bilmirəm nösümü. Artıq qışdı gəlir xaşım mösümü, Mamedov arağı ilə onun nə yeri var? Mamedov arağı ilə onun nə yeri var? Bizim milli mətbəxin öz dəyəri var, kim dadıbsa dadından da xəbər var, kim dadıbsa dadından da xəbər var. Nə səs verməyin, nə soraq verməyin. Siz Vüqara Mamedov araq verməyin. Bu yazıq xəstədir, bunda şəkər var. Bu yazıq xəstədir, bunun şəkər var. Milli yeməklərin dəyər var, kim ki dadından dadıbdı xəbər var. Yaşar həyat fanıdır, bizim də süfrə necə xudmanıdır. Əslində araq şəkərin dərmanıdır. Az içəsən gərək onun qədəri var, az içəsən gərək onun qədəri var. Bizim milli mətbəxin öz dəyəri var, kim dadıbsa dadından da xəbər var. Sözümü kəsmə, nə də burada sən küləy olub əsmə. Sən hələ araq vurmağa tələsmə. Əybi yoxdur, ə bugünün səhər var. Əybi yoxdur, hələ bugünün səhər var. Kim ki dadım məylən da xəbər var. Bizim milli mətbəxin öz dəyəri var. Bizdə
yeməklər vardı ki kitabla, bizdə yeməklər vardı ki kitabla, enerji ləzzət eləyər kababla, bir də yiyəsən düşbərə qutabla, düşbərə yiyəsən göy qutabla. İçində keçli şüd var, cəfər var. İçində keçli şüd var, cəfər var. Bizim milli mətbəxin öz dəyəri var. Kim dadıbsa dadından da xəbər var. Kim dadıbsa dadından da xəbər var. Mətbəximiz nə cür andadır, o da bizim Azərbaycandadır. Bizim ölkə Azərbaycandadır. Vüqar gündə bir dənə restorandadır. Ən az yanında da bunun 10 nəfər var. Ən az yanında da bunun 10 nəfər var. Bizim milli mətbəxin öz dəyəri var. Bizim milli mətbəxin öz dəyəri var. Can dərmanı deyiblər, piti gözəldir, can dərmanı deyiblər. Onu Şəkidə asobi istəyiblər. O vaxt kişilər bir dənə quzunu yiyiblər. İndi yesin görək kimin hünəri var. İndi yesin görək kimin hünəri var. Bizim milli mətbəxin öz dəyəri var. Dadıbsa dadından da xəbər var. Kim dadıbsa dadından da xəbər var. Şah plov qoyublar, hələ onun adına böyük bir əsər var. Hələ onun adına böyük bir əsər var. Bizim milli mətbəxin öz dəyəri var. Kim dadıbsa dadından da xəbər var. Bunu can yükü ilə kim nə yiyir yesin tədariki ilə. Axşam bir bardaq doğa iç kükü ilə. Gecə az yeməyin cana səməri var. Gecə az yeməyin cana səməri var. Bizim milli mətbəxin öz dəyəri var. Kim dadırsa dadından da xəbər var. Görməmişəm Yaşardan inzimeyni. Vüqar elə belə yeymir öz yeməyini. Ən azı yanında 50 qram zəhər var. Ən azı yanında 50 qram zəhər var. Bizim milli mətbəxin öz dəyəri var. Kim dadırsa dadından da xəbər var. Əsas yiyərlər iştahı ilə, süfrə qurarlar belə dəstgahı ilə, süfrə qurarlar belə dəstgahı ilə, gözəl plovla süfrənin şahı ilə, yesin içsin kimin nə xeyri şəri var, yesin içsin kimin nə xeyri şəri var, bizim milli mətbəxin öz dəyəri var, kim dadıbsa dadından da xəbər var, kim dadıbsa dadından da xəbər var. Kimisi ot tutub, kimisi alışdı. Vüqar məni ilə küsəndə barışdı. Vüqar məni ilə küsəndə barışdı. Yemək ilə elə ürəkdən danışdı. Sən öl acdım, gör buranın dönəri var. Sən öl acdım, gör buranın dönəri var. Milli mətbəxin öz dəyəri var. Kim ki dadır dadından da xəbər var.
növbədə deyirsən yenə yatda qalmır. Yaşar yaman bək yatıbdır ayılmır. Dönər bizim milli yemək sayılmır. Dönər bizim milli yemək sayılmır. İçində nə qədər soğan vəzər var. İçində nə qədər soğan vəzər var. Bizim milli mətbəxin öz dəyəri var. Kim dadıbsa dadından da xəbər var.